Bize yaşamak haramdı Azerbaycan'da. Dəhşət. Şehit Sahib Həsənovun anası Vüsali xanım intihara əl atıb. Xeyli sayda dərman qəbul edib. Vüsali ananın durumu ağırdır. Hazırda Gəncə şəhəri 3 saylı xəstəxanada həyatı ilə çarpışır. Səbəb isə belədir. Şəhid anası bir il imiş kirayə pulu haqqını ödəyə bilmirmiş. Dəfələrlə Gəncənin icra başçısı Niyaz Bayramova müraciət etsə də, həmin yekabaş korrupsiyoner başçı şəhid anasını qəbul etməkdən imtina etmişdir. Əziz Azərbaycanlılar, şəhid anasına bu hakimiyyət yaxın durmur. Bunların qanı it qanıdır, uğraş qanıdır. Çünki bunlar hamısı İlham Əliyevin kölələridir. Bunlar hakimiyyətə qanla gəliblər. Bunlar Azərbaycan xalqını sevə bilməzlər. Azərbaycan şəhidinə, onun ailəsinə sayğı duya bilməzlər. Çünki bunlar birbaşa uğraş nəslidirlər. Azərbaycanlılar, biz ayağa qalxmalıyıq. Biz bütün şəhidlərimizin haqqını bunlardan tələb eləməliyik. Eləcə də onların ailəsinin haqqını tələb eləməliyik. Nə üçün şəhid ailəsi kirayə mənzillərdə qalmalıdır? Amma icra başçıların evladları lüks həyatlar yaşamalıdır. Hə? İcra başçısının evladı gedib müharibədə iştirak elədi mi? Tankın beterinin üstündə döyüşdü mü? Səngərdə yaralandı mı? Xeyr. Qurban olum qeyrətinə kasıb. Sən ona görə qeyrətlisən ki, sən bu vətəni pula görə sevmədin. Sən bu vətəni üç rəngli bayrağına görə sevdin. Sevirəm səni kasıb. Amma siz icra başçılarından tutmuş düz dırnaq içində prezidentə kimi hamınız uğraşsınız. Hamınız arvadınızın başını tutan uğraşlarsınız. Tüpürüm sizin qeyrətinizə, kişiliyinizə, mənliyinizə. Qalx Azərbaycan, qalx bu uğraşlara öz yerlərini göstər.